Söz Kərbəlayı Vüqar qardaşımızındır. Kərbəlayı Vüqar qardaşımızı dəvət edirik. Buyursun Kərbəlayı Vüqar. O da öz təbrikini desin. Belə məsləhət oldu ki, qardaşı dəvət edir. O da xeyir dua versin inşallah. Xoş gəlmişsiniz. Allah bu toyu mübarək eləsin. Allah sizə əziz eləsin. Allah sizə var eləsin. Və bəyinizi təbrik edirlər. Allah sizə xoşbaxt eləsin. Doğrudan da doğranı məclisiyim. Kərbəla Yusifə təbrik edirəm. Bugünkü gün münasibəti ilə və atasına, anasına göz aydınlığı verirəm. Kərbəla Yusif mənim Kərbəla qardaşım olub. Allah əziz eləsin hamımızı. Və biz də dəvət almışıq inşallah. Öz təbrikimizi deyəcəyik. Və qardaşlarımız əzizlərimizi xoş gəlib, səfa gətirib. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, ya Muhammed, Peyğəmbər buyurdu ki, Allah Peyğəmbərə xitabən buyurdu ki, ya Muhammed, yaratmasaydım səni, yaratmazdım kainatı. Yaratmasaydım Əlini, yaratmazdım nə səni, nə kainatı. Yaratmasaydım Fatməni, yaratmazdım nə səni, nə kainatı. Nə Əlini. Allah xanım Zəhra sələmullaha əleyhiyyə çox böyük məqam verir. Hədis var Peyğəmbər sallallahu əleyhi və səlləmdən buyurur ki, Bismillahirrahmanirrahim, İnnəllahu ləyəriz liriz Fatimətə yaxsubu qəzəb. Allah deyir, xanım Zəhra sələmullaha əleyhiyyənin qəzəblənməsi ilə qəzəblənir və onun sevinməsi ilə sevinir. Bəli. Xəlqi aləm səbəbi sən demə Zəhradəymiş, iki dünya evini ziynəti Zəhradəymiş. Gözəl məclisi və Allah Taala bizi dünya və ahirətdə əhl-i beytdən ayrı salmasın. Allah Quranda Əshab surəsi ayə 33-də təfsir ayəsində buyurur ki, Bismillahirrahmanirrahim. İnnemâ yuridullahu liyudhiba ankum ritsa ahlal beyt ve yutahhirukum tathira. Allah bu ayədə buyurur ki, mən siz əhl-i beyti pak fahizə yarattım. Sizə eyib nöqsan yoxdur və bütün çirkinliklərdən uzaqsınız. Allah bizi bu əhl-i beytə bağışlasın inşallah. O İnşallah mən də Həzrət Əmir Olmanın əleyhissalamdan deyəcəm möminlər ağası və qardaşlarımız əleyhissalamdan dedilər, mən də inşallah deyərəm. Əlini Əlinin özündən soruş. Əlini Əlinin özündən soruş. Özünü tapmasan sözündən soruş. Yəni, harda nəçil balağa kitabından? Əlini Əlinin özündən soruş. Özünü tapmasan sözündən soruş. Əli bir bulaqdır, çağlayıb daşar. Bulağın safının gözündən soruş. Zülmət gecələrdə nur-i mahidir Əli. Zülmət gecələrdə nur-i mahidir Əli. Yer üzündə yadullahidir Əli. Keçmişdə şam yandırardı da, maşallah. Çoxlu şamlarımız var. Əzzət əleyhissalam nuru qaranlıq gecədə ışıq saçardı. Zülmət gecələrdə nuru mahidir Əli. Yer üzündə yadullahidir Əli. Bu nə mərtəbədir? Bu nə rütbədir? Əyağı dəyən yer qədəmgahidir. Lətiri dəyən yer qədəmgahidir. Bakıda ziyarətli olanlarımıza qardaşlarımız. Qolunun qüvvəti qeyrətindədir. Mömin, sənin mənim xidmətinə ehtiyac.
sen bizi siyam inşallah. Bir de diyem inşallah. Bir başladım ama bir de ne diyeceğiz? Ali'nin kıymeti kıymetindedir. Ali'nin kıymeti kıymetindedir. Kolumun kuvveti gayretindedir. Mümin, senin benim hizmetine ihtiyacı yok. Ali'nin melekler hizmetindedir. İlahi, şahit ol. Bu can əlisiz dərdimə dəyməz. İlahi şahid ol, bu can əlisiz dərdimə dəyməz. Nədən al əli imkan, əlisiz dərdimə dəyməz. Fələklərdə çıxıb dursan, məlak ilə qədəm dursan. Belə deyək, deyək qardaşlar. Qızıldan villa saldırsan, əlisiz dərdimə dəyməz. Əlidən almışam izzət, Əlisiz izzət ələk. Əlidən almışam izzət, Əlisiz izzət ələk. Başımdan töksələr sərbət, Əlisiz dərdimə dəyməz. Ey din, dilə gəl, denən məqamı ürfanda fəqət Əlini gördüm. Ey din, dilə gəl, denən məqamı ürfanda fəqət Əlini gördüm. Ayatı, rızabı, səbrə baxdım, Quranda fəqət. Əlini gördüm. Çox cəhcədə qaçdı müddəi ilə. O mənəm deyənlər var ki, cəhcədə qaçdı. Əlini meydanda qandı qoydular. Peyğəmbər sallallahu əleyhi və səlləm. Ey dil, dilə gəl denən məqamı ürfanda fəqət Əlini gördüm. Ayatı, rızabı, səbrə baxdım, Quranda fəqət Əlini gördüm. Çox zəngidə qaçdı müddəilər, meydanda fəqət Əlini gördüm. Peyğəmbər al, Peyğəmbər, pavak olan əhbiyyət əqbinə gözəl bir səhval üçün inşallah. Allahümə əsəlləm. Ömrü boyu düşsə və gəl qal günə, xof etmələm xilaskarım Əlini. Ömrü boyu düşsə və gəl qal günə, xof etmələm xilaskarım Əlini. Sevinmək qocalmışam gönlürə, görən gözüm şirin sözüm Əlini. Bir dozu yazımdır məni əfsanədür üstən. Sən də fəntəsən, bu şeyini deyəsin inşallah. Qeyrətin. Bir dozu yazımdır məni əfsanədür üstən. Rüstənləri heyrətdə qoyub Fatih-i Ərqən. Çox görməli daş var məni əlmas ola bilməz. Min rüstəmi qastan gələ əvvaz. Can ya bəhəz Qeyrətliyə qeyrətsiz olanlar çəkərəksiniz Qeyrətliyə qeyrətsiz olanlar çəkərəksiniz Yaxşı, nədir qeyrət? Görəsən, hardadır qeyrət? Qeyrət əgər olsaydı bir insan kimi surət Qeyrət əgər olsaydı bir insan kimi surət Ayə, bu ki qeyrətli ələmdardır deyərdir İnsan necə də insana oxşar deyər. Qeyrətliyə qeyrətsiz olanlar çəkərəzlər. Sağ ol, Kərbəlayılar. Yaxşı